28 May çərşənbə axşamı da saatlar 10 tamam. Salam Bakı efirdədir. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirdir. Dünya və ölkə gündəmindən danışacağıq. Əziz tamaşaçılar, bu gün Azərbaycan tarixində böyük bir gündür. Azərbaycanda müstəqillik günü qeyd olunur. Ətraflı danışacağıq. Cümhuriyyətimizin 106-cı il dönümü ilə bağlı müxtəlif fikirlərimiz, şərhlərimiz olacaq. Ermənistanda isə vəziyyətin nəzarətdən çıxdığı məlumdur. Əziz tamaşaçılar, etirazlar dalğası artıq özünün pik həddini yaşayır demək olar. Az sonra qonağımız da olacaq, müzakirə edəcəyik ətraflı. Rusiya Qarabağda konsulluq açır yeri gəlmişkən və Vardanyanla bağlı nə qərar verirdi, bu barədə xəbərimiz olacaq. Azərbaycanlı sosial media fəallarından etiraz var Fransa və Fransanın müstəmləkəçilik siyasətinə qarşı. Ermənistanda növbəti problemlər nə yerdədir? Dünya gündəminə keçid eləyəcəyik və dünyanın digər nöqtələrində nələr baş verir? Bilirsiniz, Netanyahu İsrail Rəfaha şəhərində zərbə endirəndən sonra Netanyahunun bir açıqlaması var. Deyir, bu tarixi bir səhv idi. Az sonra xəbərimiz olacaq bundan. İndi əziz tamaşaçılar, qeyd elədiyimiz kimi bugün Azərbaycanda müstəqillik günü qeyd olunur. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması ölkəmizin həyatına böyük tarixi hadisə kimi daxil olub. Müstəqil, azad, demokratik respublika qurmaq məqsədini qarşıya qoyan Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 aylıq fəaliyyəti dövründə xalqın milli mənlik şüurunu özünə qaytarıb, onun öz müqəddəratını təyin etməyə qadir olduğunu nümayiş etdirib. 1918-ci il mayın 28-də qəbul edilən İstiqlal bəyannaməsindən də göründüyü kimi bu möhtəşəm tarix xalqımızın müstəqillik hisslərini daha da gücləndirib. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 28 may 1918-ci ildə Tiflis şəhərində Qafqaz Canişinliyinin binasında Məhəmməd Əmin Rəsulzadənin sədri olduğu Azərbaycan Milli Şurası tərəfindən bəyan edilib. Yeni qurulan Azərbaycan Xalq Cümhuriyyəti öz üzərinə götürdüyü çətin tarixi vəzifəni şərəflə yerinə yetirib. Azərbaycan Xalq Cümhuriyyəti bütün şərqdə ilk demokratik respublika idi. Ancaq Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşaya bildi. 1920-ci il, aprel 28-də Bolşeviklərin 11-ci ordusu Azərbaycanı işğal edib və Respublika süqut edib. Müstəqillik günü Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra dövlət bayramı kimi qeyd olunur. Prezident İlham Əliyevin sərəncamı ilə 2018-ci il Azərbaycan Xalq Cümhuriyyəti ili elan olunub və Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi təntənəli şəkildə qeyd edilib. Bu arada İlham Əliyev də müstəqillik günü münasibəti ilə paylaşım eləyib. Birinci vitse-prezident Mehriban Əliyeva da həmçinin bu münasibətlə paylaşım eləyib. Yazda qeyd olunub ki, müstəqillik günü münasibəti ilə bütün Azərbaycan xalqını səmimi qəlbdən təbrik edir. Hamıya möhkəm can sağlığı və xoşbəxtlik, vətənimizə sülh, əminamanlıq və tərəqqi arzulayıram. Bəli, hər bir xalq üçün müqəddəs olan və yüzilliklər keçsə də öz dəyərini itirməyən günlər var. Bizim üçün isə o günlərdən biri, bəlkə də elə birincisi bu gündür, 28 may. 1918-ci ilə qədər adi təqvimdən başqa heç nəyi ifadə etməyən bu tarixin mahiyyəti də məhz 106 il bundan əvvəl dəyişdi. Dəyişən təkcə tarixin mahiyyəti olmadı, həm də xalqın taliyi oldu. Tarixi Azərbaycan torpaqlarında elə Azərbaycan adlı müstəqil dövlət yarandı. Özü də elə bir dövlət ki, yaranması ilə bütün dünyaya səs saldı. Baxaq. Azərbaycan Cümhuriyyəti ölkənin daxilində sabitliyi təmin etməklə, ictimai siyasi asayişi təmin etməklə və ölkənin qarşısında duran məsələləri həll etməklə yanaşı Azərbaycanın istiqlaliyyətinin Paris Sülh Konferansı tərəfindən tanınmasına da nail oldu. 1920-ci il yanvar ayının 11-də Paris Sülh Konferansının Ali Şurası tərəfindən Azərbaycanın müstəqilliyi defakto səviyyəsində tanındı. Çox təəssüf ki, bu dövləti yaradanlar qaldırdıqları bayrağı 23 ay sonra endirməli oldular. Bu bayraq dirəklərdən indi ancaq Azərbaycan xalqının gözündə də, qəlbində də daim zirvədə idi. 70 illik Bolşevik əsarəti belə 23 aylıq istiqlal hüzurunu azadlıq sevdasına olan xalqa unutdura bilmədi. 70 ildən sonra yaranan ilk tarixi fürsətdə vətən oğulları istiqlal deyə hayqırdılar. Özü də 70 il sinələrində yaşatdıqları üçrəngli şanlı bayrağımızla. 70 il əvvəlki kimi qanımızla, canımızla qazandıq müstəqilliyimizi. Baxaq.
1919-cu ildə Müvəssislər Məclisində seçkilər elan olundu. Azərbaycan Cumhuriyyəti hökumətinin elan etdiyi seçki qanununa görə kişilərlə yanaşı qadınlara da eyni hüquqlar verilir. Bugün Avropadan bizə demokratiya dərsi keçən ölkələrdən də daha əvvəl Azərbaycan Cumhuriyyəti hökuməti qadınlara seçki hüququ verən bir hökumət kimi tarixi düşmüşdür. Bu il müstəqilliyimizin il dönümünü daha fərqli, qürurla və ilk dəfədir ki, bu müqəddəs günü suveren Azərbaycanın hər qarışında qeyd edirik. Cumhuriyyət sevdalarının ruhu şaddır, çünki bu xalq artıq həm hürdür, həm qalibdir. Üçəngli bayrağımız doğma Qarabağda, Şərqi Zəngəzurda dalğalanır. Əziz izləyicilər, biz də sizi bugün bu bayram münasibəti ilə təbrik edirik, müstəqilliyimiz əbədi olsun deyirik. Davam edək buraxılışımıza. Siyasi gündəmdən danışacağıq. Ötən gündən Ermənistanda arxiyepiskop Baqrat Qastanyanın başçılığı ilə paytaxtda və regionlarda vətəndaş itayətsizliyi aksiyalarına başlanılıb. Etirazçılar ölkənin baş naziri Nikol Paşinyanın istefasını tələb edərək onun əleyhinə şüarlar səsləndiriblər. Yerli medianın xəbərinə görə nümayişçilər ölkənin Əştərək şəhəri ərazisindən İrana gedən dövlətlərarası avtomobil yolunu və İrəvanın mərkəzi küçə və prospektlərini bağlayıblar. Hərəkatın lideri, arxiyepiskop Baqrat Qastanyan yolun bağlanmasında şəxsən iştirak edib. Polisin qanuni tələblərini yerinə yetirməyən aksiya iştirakçıları ilə toqquşma yaşanıb. Başnazir Nikol Paşinyanın istefası tələbi ilə keçirilən nümayişdə artıq 200-dən çox insan saxlanılıb. Onlar arasında KTMT-nin sabiq baş katibi Yuri Xaçaturovun oğlu İqor Xaçaturov, Ermənistan parlamentinin deputatı Aşot Simonyan və müğənnilər Arsen Qriqoryan, David Amalyan da var. Xəbərdə həmçinin qeyd olunub ki, Ermənistanın polis rəisi jurnalistlərə açıqlamasında keşiş Baqrat Qastanyanı sakitliyə və normal davranmağa çağırıb. Ona özünü normal aparmağa nəsihət edin. Xalqı isə normal davranmağa çağırın, deyə o jurnalistlərə məsləhət görüb. Xatırladım ki, Ermənistanda etiraz aksiyaları aprelin 19-unda İrəvanla Bakı arasında tavuşla sərhədin delimitasiyası ilə bağlı əldə olunmuş razılığın məlum olmasından sonra başlayıb. Daha sonra Tavuşdan İrəvana yürüşə rəhbərliyi edən arxiyepiskop Baqrat Qastanyan baş naziri istefaya çağırıb. O, hətta açıqlamasında Nikol Paşinyanla görüşmək istəyində olduğunu da bildirib. İndi əsləm başlaşılar, Ermənistan daxilindəki bu etirazlar nəyə işarədir, hara gedib çıxacaq? Bu barədə politoloq Zaur İbrahimli ilə söhbət edəcəyik. Zaur mənim, xoş gördük, sabahınız xeyirli olsun. Sabahınız xeyirli, xoş gördük. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün, bayramınızı təbrik edirik. Mən də sizin bayramımızı, bütün soydaşlarımızın bayramını təbrik edirəm və ucallatdan diləyirik ki, bir daha ucalan bayraq bir daha enməsin və müstəqilliyimiz əbədi, əzəli və daim olsun. Və elə də olacaq, təşəkkür edirəm. Zor mənim, Ermənistan daxilindəki vəziyyət gərgin olaraq davam edir. Biz sizinlə bu etirazların ilk vaxtlarında da həm söhbət olduq və əslində ortaq qənaətə də gəldik ki, o etirazlar daha çox, belə desək, Paşinyanın iradəsinə təsir etmək məqsədi daşır və birbaşa hakimiyyəti devirmək hədəfində deyil etirazçılar. Amma etirazların bu istiqamətdə davam etməsi filan, yəni bunlar yəni, hər hansı bir məqsədə dəyişikliyindən xəbər verə bilərmi bizə? Belə baxanda bu bir radikal kütlədir, yəni balaca bir kütlədir, böyük bir əslində kütlədən söhbət getmir kimi görünür, amma böyümə ihtimalı varmı sizcə? Biz sizinlə müzakirə etmişdik və təxminlərimiz sizinlə bir yerdə doğrulmuşdu. Biz qeyd etmişdik ki, bu aksiyalar dinamika qazanmasa da hər halda Paşinyanın zəif yeri tapılıb. Və mən bu fikri mövqeyə edirdim ki, orta perspektivdə Paşinyan üçün artıq baş ağrısı var və ondan daim istifadə edəcəklər. Bu texnologiyanın doğrultudur. Və cümal edirəm ki, bu Baqrat Qalasdan hələ də siyasi gündəlikdə qalacaq və onu bu səhnəyə çıxararlar, onu təhdid kimi saxlayacaqlar. Yəni, hal-hazırda belə deyim, minimum məqsəd budur. Yəni, Qalasdan gündəlikdə qalsın və Paşinyanın bir tərəfli siyasi hökumranlığına son qoysun Ermənistan siyasi səhnəsində. Bu məqsədə nail olunub mu? Bəli, bu məqsədə nail olunub. Keçmiş prezidentlərin və digər şəxslərin edə bilmədiyini Baqrat Qalasdan eləyib. Bu baxımdan minimum məqsədə nail olub. Yəni, biz indi faktik olaraq siyasi qütbləşmə müşahidə etdiyimiz Ermənistanda qütbün birinin tamamilə dominant mövqədə olduğunu görmürük. Yəni, bu aksiyalar və Baqrat Qalasdan kimi figurun meydana çıxması indiki baş nazirin tamamilə, yəni belə deyək də, bir mənalı şəkildə siyasi sahə nəzarət imkanlarını zəiflədib. Bu birinci bizim qənaətimizdir, bu obyektiv qənaətdir. İkinci sizin sualınıza uyğun olaraq, deməli,
artıq iki aksiyada biz pik nöqtə gördük. Bu 10 may aksiyası idi. 32 min adam çıxmışdı. 26 may aksiyasında o qədər adam çıxmasa da hər halda bir xeyli kütlə toplaşmışdı. Dəqiq rəqəmdə demək çətindir. Və bu hər iki aksiya ciddi şəkildə analiz olunub və kütlənin böyük bir hissəsinin Azərbaycanın Qarabağ bölgəsindən keçmiş çıxmış və Ermənistan artsaqlı adlandıran şəxslərdən ibarət olduğu meydana çıxıb. Və eyni zamanda bu kütlənin böyük əksəriyyəti keçmiş yüksək vəzifəli bürokratların, vəzifəli şəxslərin, iş adamlarının ətrafı və çevrəsinə daxil olanlardır. Və biz yenə də o qənaətdəyik ki, Ermənistanın bu Baqrat Qalasyanın geniş sosial bazası yoxdur. O konkret siyasi maraqları təmsil eləyir, konkret Rusiya meyilli qüvvələr onun ətrafında, keçmiş prezidentlərin ətrafı onun ətrafında konsolidasiya olub. Sadəcə yenilik nədən ibarətdir? Yenilik ondan ibarət ki, bu kütlə və xüsusən də ermənilər artsaq adlandırdıqları şəxslər digər nə Robert Keçaryan, nə Serj Sarkisyan, nə Vanetsyanın ətrafında birləşmirlər. Lakin Qalasyan uğurlu fiqur oldu və onun ətrafında həmin bir konsolidasiya yaratdılar. Yəni ilk iki böyük uğur qeyd edə bilərik də biz müxalifətdə. Birinci uğur odur ki, bəli, siyasi səhnədə özlərini yer elədilər. Yəni Paşinyana nisbətən nəzarət tamamilə nəzarət etdiyi siyasi səhnədə özlərini bir meydan açdılar. İkincisi konsolidasiya oldu bilər Baqratın ətrafında və müəyyən artıq bir simvollar, rəmzlər, siyasi təşkilatlanma var. Bu da üçüncü uğurdur. Yəni bu uğurları qeyd edə bilərik ki, bəli, Paşinyan üçün artıq belə əks qütb var. Lakin hələlik indiki səviyyədə yolları kəsməklə, Sardar Apartaj etməklə, Paşinyanı təhqir eləməklə hələlik vəziyyəti tamamilə nəzərdən çıxdığını demək olmaz. Bu Ermənistan cəmiyyəti də bir mənalı yanaşır bu aksiyalara və mən düşünürəm ki, ötən ilin 2022-ci ilin bəli sentyabrında 2023-cü ilin sentyabrında 2022-ci ilin sentyabrında müşahidə olunan 4 həftəlik aksiyalardan sonra Ermənistan cəmiyyəti yoruldu və bu cür davam etsə, mən düşünürəm ki, Ermənistan cəmiyyəti bu aksiyalardan yorulacaq və mən hesab edirəm ki, hələlik bu aksiyaların geniş sosial baza toplamaq imkanı yoxdur. Çünki onlar alternativ heç nə təklif eləmirlər. Yalnız təhqir, söyüş, Paşinyanı aşağılamaq bu cürdə. Yəni onların siyasi proqramı yoxdur. Belə deyək, siyasi proqram odur ki, hər şey yaxşı olacaq və Rusiyanın adını çəkə bilmirlər. Əslində etiraz və mitinglərdə sizin də qeyd elədiyiniz kimi əsas məsələ bir ideologiyanın, bir hədəfin, məqsədin olmağıdır ki, insanları təbii ki, daha çox orada toplu bir bazaya gətirə bilsinlər. Lakin təbii biz miting tərəfindən baxmasaq, yəni Qastanyana bir obraz kimi baxsaq, siz keçən dəfə də mən xatırlayıram sizin şərhinizdə demişdiniz ki, artıq Ermənistan cəmiyyəti Paşinyan üçün real bir rəqib tapıb, yəni real bir siyasi rəqib tapıb və bu sizin bu şərhiniz özünü doğruldur. Artıq biz bunu görürük. Doğrudur, tamamilə doğrudur. Azərbaycan siyasi fikrində də qarşılanma var idi və hətta bəziləri nekroloq imzalamağa da hazırlaşırdılar Qalasyana ki, bitdi Qalasyan 26-dan sonra. Lakin uğurlu fiqur tapıblar və mən güman edirəm ki, bu proyektin üzərində işləyəcəklər. Bu proyekt bizə 2012-ci il Gürcüstanı xatırladır bununla bağlı və yaxud da ki, Yuşenko qalib gələn Yanukovici xatırladır. Yanukovici də vaxt tapmışlar və Ukraynada. Bəli, əl çəkməyəcəklər. Yəni, güman edirəm ki, bu proses gedəcək. Və lakin indiyə qədər Paşinyan bir qədər rahat görünürdü. Lakin son 26 may mitingindən sonra narahatçılıq artıb və artıq cinayət işi də başlayıb. Bilirsiniz, Qevandanyan adlı bir şəxsə cinayət işi açılıb, hakimiyyəti ələ keçirmək və komissiyon quruluşu dəyişməklə bağlı. O da birbaşa Qalasyanın sağında solunda duran şəxs idi. Ekspitatskinin, bu qəninin oğlu idi. Və cuman eləyirəm ki, bu cinayət işindən çıxış eləyərək artıq Qalasyanın ətrafındakı şəxsləri də cəlb edir. Özünə dəyməyəcəklər, heç kim büt yaratmaq istəmir. Qalasyanın işi gücü rəqib büt olmaqdır, özün artırmaşının qabağına, yəni bütün mümkün vasitələrlə çalışır ki, onu biz oraki yolunu hansı yolu həbs eləsinlər. Lakin Paşinyan özü də kiçədən gəldiyinə və özü bu yolu keçdiyinə görə, məhz Paşinyan tutulandan sonra hakimiyyətə gəldi, bilirsiniz, Serj Sarkisyan Kamerunun yanına girdi, çıxdı və ondan sonra hakimiyyətə yönü açıldı onun. Bu baxımdan Paşinyan buna getməyəcək. Lakin bu gərginlik davam eləyəcək. Lakin orta perspektivdə Paşinyan hələ ki vəziyyəti idarə edə bilir bununla bağlı məsələdə. Lakin bunların hamısının bir şərti var. Şərt ondan ibarət ki, bunlar hamısı konstitusiya məcrada olacaq. İndi düzdür. Yollar kəsilsə də hər halda bu siyasi aksiyadır. Qeyri-siyasi tədbirlər olarmı? Mən Ermənistan tarixin aşağı yuxarı bilən şəxslər də bilir ki, bəli, hər gün ola bilər, hər zaman ola bilər, qeyri-siyasi tədbirləri alatıla bilər. Çünki artıq siyasi fundament yarandan sonra qeyri-siyasi tədbirlərin də uğurla nəticələnəcəyinə müəyyən qədər inam yarana bilər. Bu təhlükəli məqam, tək bizim üçün yox, Ermənistan cəmiyyəti üçün. Yeri gəlmiş 106 il əvvəl ki, hadisələrdə də ermənilər həm
Azərbaycan Xalq Cümhuriyyətinə, həm Gürcüstan hökumətinə ərazi iddiaları irəli sürmüşlər və hər üç respublikanın süqutunda ermənilərin bu Cənub Qafqazdakı destruktiv rolu da böyük rol oynamışdı. Allah müdriklik bəxş eləsin, Allah nicat versin ki, bir daha onlar bu yolu getməsinlər, düzgün tarix seçim eləsinlər. Əslində, məsələ də ondan ibarətdir. Yəni, cəmiyyətdə iki lider siyasi fiqurun olması buna gətirib çıxara bilər. Çünki yenə də belə desək, bugünkü siyasi rəhbərliyin verdiyi qərarlarda cəmiyyətin etirazları digər bir tərəfin belə desək, buna müdaxiləsini səbəb ola bilər. Burada da bizi yaxın tarixdə maraqlandıran tərəf hissə daha doğrusu sülh müqaviləsi məsələsidir. Uzaq tarixdə isə biz yəni belə desək, sülhə və s. bu qədər yaxınlaşmışkən yenə də hansı qüvvələrin orada baş qaldırıb müəyyən təxribatlar törədə bilmə ehtimalıdır. İndi iki fokus var məsələdə. Birinci fokus ondan ibarət ki, bəli, Azərbaycan xoş niyyət nümayiş elətdirir, təmkinlə davranır və bizim strateji baxışımız odur ki, COP29 konferansı, Bakıda keçirilən konferans, bütün dünyanın diqqət mərkəzində olan konferans, yalnız ətraf mühitlə bağlı məsələləri dəyişməsin, eyni zamanda dövlətlər arası münasibətləri də dəyişsin və biz əsas prinsiplər ehtiva edəyəm, çərçivə sənədi imzalayaq. Bir daha qeyd edirəm, biz buna tam mənası sülh sazişi demirik, lakin çərçivə bir sənəd imzalansın ki, biz prinsipləri müəyyən edir və prinsipləri müəyyən edir ki, biz gələcəkdəki dövlətlər arası münasibətlərin sərhədlərin delimitasiyası, kommunikasiyaların açılması bu prinsiplər üzrə gedəcək. Prinsip qarşı tərəfə sərf edən hazırda budur ki, sürətli şəkildə çərçivə sənədin qəbul eləsinlər ki, prinsipləri qəbul etsək olduqca uğurlu bir variant olacaq. Həm də bu nəyə kömək edəcək? Siz baxırsınız, Tbilisidə də son vaxtlar bu çağırışlar səslənir ki, üçlü format bir araya gəlməlidir və bu Azərbaycanın parlamentarilərdə cənab Səməd Seyidov da bizim Xarici Əlaqələr Komitəsinin rəhbəri də Milli Məclisin, o da bundan bağlı çıxış edib. Bundan əvvəl isə artıq cənab prezident 3 dəfə bunun konseptual əsaslarını da bəyan edib ki, Cənub Qafqaz birləşməlidir, bir araya gəlməlidir, kənar təsisinin olmalıdır və bunun da əsas yollardan, qapılarından biri, darvazalarından biri Ermənistanla bu cür çərçivə sahəsi imzalamaq. Bu birinci fokusumuzdur bizim. İkinci fokusumuz biz növbəti etimad mühitini gücləndirəcək növbəti addım kimi kommunikasiyaların açılmasında Ermənistanın konstruktiv mövqeyini gözləyir. Yəni, ən azı Ermənistan bununla bağlı müzakirəyə açıq olmalıdır və biz də, həm də Ermənistan cəmiyyəti də gələcək faydaları nəzərə alaraq bu cür müzakirələrin davam etməsində çalışmalıyıq, yəni maraqlı olmalıyıq. Yəni, bizim üçün iki fokus var hal-hazırda bundan bağlı. Lakin burada mane olan tələblər ola bilər. Ermənilərin sanki biraz ambisiyaları artıb, belə bir tarixi fürsətdən yararlanmağa çalışıb. Əsir və girov məsələlərini gətirirlər. Təəssüf ki, biz istəmərik ki, bunlar baş versin. Yəni, Aydın Azar müəllim, mənə elə gəlir ki, əslində ağıllar rasional yanaşanda qarşı tərəf də istəməməlidir ki, bunlar baş versin. Çünki daha çox hələlik rasionallıq nisbətən müşahidə olunur. Əgər bu Baqrat ağılları qarşısında ermənilər yenidən kilisə keşiş hiləsinə uymasalar, bəli, məsələ odur. Güman edirəm ki, düz yola gedib çıxa bilərlər. Məsələ odur. Zar müəllim, təşəkkür edirik müzakirədə qoşulduğunuz və şərhlərinizi bildirdiyiniz üçün. Çox sağ olun. Əziz tamaşaçılar, mən bir daha xatırladım. Politoloq Zaur İbrahim də bizim qonağımız idi. Ermənistanda vəziyyətin nəzarətdən çıxması haralara doğru gedə bilmə ehtimalı barədə danışdıq. Davam edəyik buraxılışımıza. Rusiya əziz tamaşaçılar 2024-cü ildə Azərbaycanın Qarabağ bölgəsində baş konsulluq açmaq niyyətindədir. Report xəbər verir ki, bunu Rusiya Federasiya Şurasının Beynəlxalq Məsələlər üzrə Komitəsinin başçısı Qriqori Karasin Azərbaycandan olan həmkarı Səməd Seyidovun görüşü zamanı deyib. Onun sözlərinə görə bu istiqamətdə hazırlıq işlərinə yaxın günlərdə başlayacaq. Bu arada Made in Azerbaijan brendi altında istehsal olunan daha 10 mexaniki mina təmizləmə maşınları əməliyyatlara cəlb olunub. Bu barədə Anamadan bildirilib. Belə ki, sözü gedən maşınlar 7 kiloqramlıq TNT partlayışlarına qarşı dayanıqlıdır. Heyətin təhlükəsizliyinə zəmanət verən texnikanın toplam çəkisi 6 ton yarım, uzaqdan idarə etmə məsafəsi isə 2000 metrdir. Təmizləmə dərinliyi 300 metr təşkil edən texnikalar sərt torpaq örtüyü olan ərazilərdə və böyük meyil bucağı altında rahat idarə etmə xüsusiyyətinə malikdir. Xeyirli uğurlu olsun deyirik. Bəli, Made in Azerbaijan brendi altında təqdim olunan yeni mina təmizləmə qurğularından söhbət gedir. Ekranda şəkilləri də görmüş olduq. Əziz tamaşaçılar, Qarabağdakı keçmiş qondarma qurumun dırnaqarası dövlət naziri Ruben Vardanyan haqqda isə seçilmiş qətimkan tədbirinin müddətinin uzadılması ilə bağlı məhkəmə qərarından verilən şikayətə baxılıb. Bakı Apellyasiya Məhkəməsində keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən, Ruben Vardanyanın şikayəti təmin edilməyib. Xatırladım ki, bir müddət əvvəl cinayət işi üzrə istintaqın aparıldığı Dövlət Təhlükəsizlik Xidməti İstintaq Baş İdarəsinin vəsatətinə Səbuayil rayon məhkəməsində baxılıb və onun barəsində həbs qətimkan müddəti daha 5 ay uzadılıb. Qeyd edeyim ki, Ruben Vardanyan ötən il Qarabağda saxlanılaraq Bakıya gətirilmişdi.
Siyasi gündemden devam edirik buraxılışımıza. Bir grup şəxs Fransanın Azərbaycanlı sosial media fəallarına karşı ədalətsiz hərəkətləri ilə bağlı beynəlxalq təşkilatları məlumatlandırmaq məqsədi ilə bəyanat yayıb. Bəyanatda deyilir ki, özünü söz və ifadə azadlığının müdafiəçisi kimi təqdim etməsinə baxmayaraq, Fransa öz hərəkətləri ilə bağlı müxalif fikirləri riyakarcasına inkar edir. Biz beynəlxalq qurumları fundamental azadlıqların pozulması hallarına qarşı tədbir görməyə çağırırıq. Biz sosial mediada narahatlığımızı bildirdikdən sonra Fransa Kiber Təhlükəsizlik Agentliyinin rəhbərliyi etdiyi koordinasiyalı təqib kampaniyasının hədəfinə çevrildik və bu kampaniya bizim ifadə azadlığımıza ciddi təsir göstərdi. Fransa qlobal miqyasda dəstəklədiyini iddia etdiyi dəyərlərə qarşı tez-tez çıxış edir. Cənubi Qafqaz regionu Fransanın müstəmləkəsi olmasa belə, bu, Fransanın regionun narahatlıq və qeyri-sabitliyə səbəb olan daxili işlərinə qarışmasına mani olmur, deyə sənəddə qeyd olunur. Bildirilir ki, xüsusilə Ermənistan və Azərbaycan arasında münaqişədən sonraki həssas dövrdə Fransa nəticəyə əks təsir göstərən rol oynayır. Hər iki ölkənin sülh sazişinin imzalanması istiqamətində konkret addımlar atdığı bir zamanda vaxtilə münaqişənin həlli ilə məşğul olan Minsk qrupuna həmsədrlik edən Fransa bunun əvəzində Ermənistanın daxilində revanşist və separatçı ünsürləri dəstəkləməyə üstünlük verir. Fransa bundan sülh prosesinə xələl gətirir və regional gərginliyi daha da artırır. Biz beynəlxalq təşkilatlara çağırış edirik ki, Fransanın öz hərəkətlərinə görə cavab verməsi ilə bağlı tədbir görsünlər, deyə bəyanatda bildirilir. Bu arada son günlər, əziz tamaşaçılar, yağan güclü yağışlar səbəbindən Ermənistanda daşqınlar baş verib. Lori rayonunda Debet çayı məcrasından çıxıb və bu səbəbdən Gürcüstana gedən dövlətlərarası yol hər iki istiqamətdə bağlanıb. Yüzlərlə sakinin evi su altında qalıb. Ermənistanın baş naziri Nikol Paşinyanın fərmanı ilə vəziyyəti idarə etmək üçün operativ qərargah yaradılıb. Daxili İşlər Nazirliyinin xilas etmə xidməti ölkənin Lori və Tavuş vilayətlərində müxtəlif yaşayış məntəqələrindən 269 nəfəri təxliyə, daha 120 nəfəri isə təbii fəlakət zonasından xilas edib. Ümumilikdə xilas etmə işlərinə 324 canlı qüvvə cəlb edilib. Alaverdi şəhərində yanacaq doldurma məntəqələrindən birində kompressorlar su altında qalıb. İlkin məlumata görə qısa qapanma nəticəsində partlayış baş verib. Bundan yanaşı, ölkənin Ətraf Mühit Nazirliyinin məlumatına görə adı çəkilən vilayətlərdə çaylarda suyun səviyyəsi enməyə başlayıb. Və xatırladım ki, Ermənistanda daşqın səbəbindən 4 nəfər də həlak olub əziz tamaşaçılar. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğandan açıqlama var, deyib ki, yeni konstitusiyanın qəbul edilməsi zəruridir. Çünki hazırki konstitusiya siyasətə inamı sarsıdır və irəli getməyə imkan vermir. Onun sözlərinə görə sənədin bütün əvvəlki variantları xalqın üzərində qurulub. Rəcəb Tayyip Ərdoğan əlavə eləyib ki, ölkənin libertar konstitusiyaya ehtiyacı var. Baxaq. Artıq bazı gerçekleri kabullenmemiz gerekiyor. Çerçevesini darbecilerin çizdiği dili sorunlu, dili mutabakattan ziyade elitlerin uzlaşısını yansıtan mevcut anayasamızda yola devam edemeyiz. Cumhuriyetimizin 100. yılının darbe anayasasıyla geçirilmesi zaten siyaset kurumu adına büyük bir mahcubiyet kaynağıdır. Sırf birilerinin konforu bozulmasın diye bu utancı milletimize daha fazla yaşatamayız. Bugün Türk demokrasisi yeni ve sivil anayasa yapma eşiğini açacak güce, kudrete, olgunluğa fazlasıyla sahiptir. Türkiye tarihinin en büyük demokrasi zaferlerini kazandırmış bir iktidar olarak biz yapıcı ve uzlaşmacı tavrımızı sonuna kadar koruyacağız. Muhalefetteki muhataplarımızın da ülkemizi darbe anayasasına mahkum ve mecbur etmekte ısrarcı olmayacaklarını düşünüyorum. Demokrasimize ve milli iradeye kimsenin pusu kurmasına izin vermeyiz. Tamar beylər, buraxılışımız davam edir. Dünya gündəmindən danışırıq. Yeni Kaledoniyada ixtişaşlar fonunda tətbiq edilən fövqəladə vəziyyət rejimi ləğv ediləcək. Bu barədə xarici media Yelisey sarayına istinadən məlumat verib. Xəbərə görə, fövqəladə vəziyyət yerli vaxtla mayın 28-ci saat 5-dən etibarən ləğv edilib. Asayişin qorunması üçün adaya 480 jandarm göndəriləcək. Qeyd edeyim ki,
Fransa Prezidenti Emmanuel Macron'un zorakılığın dərhal dayandırılması əmrinə baxmayaraq, bəzi bölgələrdə vəziyyət gərgin olaraq qalır. Yeni Zelandiya və Avstraliyanın hakimiyyət orqanları öz vətəndaşlarını Yeni Kaledoniyadan təxliyə etməyə davam edirlər. Xatırladım ki, adada etirazlar 98-ci ildə Nume sazişinin bağlanmasından sonra bu ölkəyə gələn miqrantların səs vermədə iştirakına icazə verilməsini təklif edən konstitusiyaya düzəlişlərdən sonra başlayıb. Kanak xalqından olan yerli əhali ehtiyat edir ki, son 20 ildə ora köçən adanın Avropa əhalisi bir hissəsi səs vermə hüququ qazanarsa onlar azlıqda qala bilərlər. Mayın 23-də Yeni Kaledoniyaya səfər edən Fransa Prezidenti Emmanuel Macron konstitusiya islahatlarını zorla həyata keçirməyəcəyini bildirib və siyasi partiyalara razılaşmanın hazırlanması üçün bir neçə həftə vaxt verib hesablamışlar. Belə, Fransa müstəmləkəçiliyinin artıq, mən necə deyərim, deyərlər bu dövrdə, yəni müasir dövr üçün nəzərə alsaq sonuncu həddi sayıla bilər. Deməli, əziz tamaşaçılar, İsraildə isə vəziyyət o yerdədir ki, İsrailin Qəzza zolağının cənubundakı Refah şəhərinə indirdiyi və dinç sakinlərin ölümü ilə nəticələnən zərbə bir faciəli səhvdir bunu. İsrailin baş naziri Benyamin Netanyahu parlamentdə çıxışı zamanı deyib. Günahsız mülki insanlara zərər verməmək üçün bütün səylərimizə baxmayaraq, dünən gecə faciəli bir səhv baş verdi, dedi İsrailin baş naziri. Və qeyd olunur ki, Benyamin Netanyahu bu səhvin səbəbini açıqlamayıb. O həmçinin vurğulayıb ki, hazırda hadisə ilə bağlı araşdırma aparılır. Belə. İndi dünyanın digər nöqtələrində nələr baş verir? Biz sürətli və qısa şəkildə izləyəyəz tamaşaçıları davamında yenidən studiyamızda olacaq. Bu dəfə isə ölkə gündəmindən danışacaq. Buyurun. Fransa və Ukraynanın müdafiə nazirləri Kiyev və Parisin yeni silahlarının tədarükünü müzakirə ediblər. Bu barədə Fransanın Silahlı Qüvvələr naziri Sebastian Lecornu X sosial şəbəkəsində yazıb. Məlumata görə nazirlər Kiyevə özü yeriyən artilleriya qurğularının və raketlərin tədarükünü müzakirə ediblər. Söhbət Sezar özü yeriyən artilleriya qurğuları, hava hücumundan müdafiə vasitələri və uzun mənzilli Skalp raketlərindən gedir, deyə Lecornu qeyd edib. BMT-nin baş katibi Antonio Guterres İsrail ordusunun Qəzza zolağının cənubundakı Refah şəhərində onlarla fələstinlinin ölümünə səbəb olan çadır düşərgəsinə endirdiyi zərbəni pisləyib və zorakılığın dayandırılmasını istəyib. Bu barədə baş katib X hesabında bildirib. O əlavə edib ki, Qəzzada bir dənə də olsun təhlükəsiz yer qalmayıb. Mayın 27-sinə keçən gecə İsrail hərbçiləri Refahı vurub, ən azı 8 raket çadır düşərgəsinə düşüb. Belarus Hərbi Hava Qüvvələri və Hava Hücumundan Müdafiə Qoşunları ilə Rusiya Aerokosmik Qüvvələrinin birgə uçuş taktiki təlimləri keçiriləcək. Bu barədə Belarus mətbuatı ölkənin Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Təlimlərdə müxtəlif aviasiya qüvvələrinin idarə olunması, onların döyüş hazırlığı tapşırıqlarını yerinə yetirərkən qarşılıqlı fəaliyyətinin təşkili məsələləri işlənəcək. Manevrlər mayın 27-sindən 31-nədək baş tutacaq. Hindistan və Bangladeşin şərq sahillərində güclü remal burulğanı nəticəsində azı 16 nəfər ölüb. Bangladeşin təbii fəlakətlərin idarə olunması üzrə dövlət naziri Mohibur Rahman briefingdə jurnalistlərə deyib ki, təbii fəlakət nəticəsində azı 10 nəfər ölüb. Onlardan bəziləri boğulub, bəziləri isə binaların dağıntılar altında qalıb. Hindistanda da 6 nəfər ölüb ki, onlardan 3-ü elektrik cərəyanı vurması nəticəsində dünyasını dəyişib. Bəylər, Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Baku davam edir. İndi, cari ilin daimi seçicilər siyahısının tərtib edilməsi və dəqiqləşdirilməsi başa çatıb. Bugün bununla bağlı Mərkəzi Seçki Komissiyasında keçirilən iclasda komissiya sədri Məzahir Panahov bəzi məqamları açıqlayıb. Ölkənin ən yaşlı seçicisinin kim olduğu da bilinir, onun 134 yaşı var. Baxaq. Bizim 125 dairə üzrə bu il 6.326.764 seçici demək siyahılara düşübdür. Bu siyahılar 6.319 məntəqə üzrə. Bunlardan 3.318.340-ı, yəni 40 nəfər, yəni 52-dən %45% qadın, 3.009.245 nəfər, yəni 47-dən %55% kişidir. Yəni qadın və kişilər arasında seçicilər təxminən 5%-ə fərq var. Ən çox seçici, demək 30-39 yaş arasında olan seçicilərimizdir. Bunlar 1.504.294 belə seçici var ki, bunlar da təxminən 23-dən %77, yəni 24%-ə yaxın seçicilər. Dediyim kimi 30-39 yaş arasındadır.
19-29 yaş arasında olanların sayı 1.211.414, yani 19'dan %14 faizdi. Bu yıl demek bizim 26.083 nefer seçicimizin, bu da 0.41 faize yakın demek seçicinin 18 yaşı olan seçicilerimiz olacaktı. Ümumi demek bu siyahıda 90-99 yaş arası, yani 90'dan yukarı 14.136 seçicimiz var. Yani 100 yaş 90. Ve 198 nefer seçicimiz, yani tahminen 200 nefer seçicinin ise yaşı 100'den yukarıdır. Bu çok sevindirici haldı. Demek en yaşlı seçici demek Əzizova Tamam Əli kızı. Bu 1890-cı ildən anadan olubdu, yəni 134 yaşı var. O, Lənkəran rayonunun 78 sayılı dairəsinin 38 sayılı məntəqəsində demək siyahadadır bu bizim seçicimiz. Kişilər arasında İbrahimov Hilal İsaoğlu 1915-ci il təvəllüdlüdür, yəni 108 yaşıdır, ama 109 indi buyurulur 2014-cü. Bu da Sabunçu rayonu 28 sayılı dairənin 47 sayılı demək məntəqəsində seçici siyasında olan bizim seçicimizdi. Xanımlar, beyler, bir gazetelerimizin gündemine de süratli şekilde nezir getirir. 525. gazetten başlayırıq. 2024-cü ilin büdcəsine değişiklikler edilir. Bununla bağlı mesele Milli Məclisin plenar iclasına tövsiyə olunub. Prezident ve birinci xanım Crescent Bay layihəsinin təqdimatında açılışda iştirak ediblər. Crescent Mall'ın açılışı geçirildi ötən günlərdə. Xeyirli uğurlu olsun, çoxdan da gözləyirdik. Yəni, yəqin ki, şəhərimizin ən premium mallarından, ticaret mərkəzlərindən biri olacaq. Ümumiyyətlə, bu istiqamətdə də biz görürük ki, gözəl tikirlər, gözəl işlər inşa olunur Bakımızda. 4 nəfərə dövlət mükafatı verilib. Bunların siyasi də açıqlanmışdı ötən günlərdə. Hərbi vəzifəlilərin təlim toplanışı, şərti düşmən hədəflərinin məhv edilməsi tapşırıqları yerinə yetirilib. F sərəncamının icrası artıq başa çatıb. Azərbaycan istehsalı olan 10 mina təmizləmə texnikası artıq əməliyyata cəlb olunub. Bu barədə az öncə biz də danışdıq. COP29 ilə bağlı silsilə mühazirələr davam etdirilir və sürətlə də hazırlaşırıq. Və əziz tamaşaçılar, belə desək, azadedilmiş ərazilərdə biznes fəaliyyəti üçün də müəyyən güzəştlərin olacağı deyilirdi və artıq bu güzəştlər nələrdir açıqlanıb. Bu da maraqlı bir mövzudur. Gəlin efirlərdə çalışırıq, bu mövzunu daha ətraflı sizin üçün çatdıraq. Belə də 525-ci qəzetin 7-ci səhifəsində ətraflı oxumaq mümkündür. Bəli. Bu da təbii ki, biznesin, ticarətin ələ xüsusda azad olmuş ərazilərimizdə stimullaşdırılması üçün təklif olunur. Davam edək Şərq qəzetinin başlıqlarına baxaq. Azərbaycanda ən yaşlı qadın seçicinin bəlli olması ilə Şərq qəzetində də birinci başlıqlardan, hansı ki az öncə biz də təqdim elədik. Deməli 28 may bayramı bütün Azərbaycan xalqının bayramını təbrik edərək başlayır Şərq qəzetinin ilk başlıqlarında. Tozlu havanın ötən gün və ondan əvvəlki gün şəhərimizdə hiss olunan tozlu havanın önünü necə kəsmək olar, bundan bağlı müzakirələr var. Ekoloq deyir ki, küçəyə çıxanda tibbi maskalardan istifadə etmək və eynək taxmaq məsləhətdir. Belə havanın, bu cür tozlu havanın önünü kəsmək mümkün deyil. Bəzilərimiz onu duman bilmişdik, sənləmə toz yemiş. İsrail prezidenti COP29-da iştirak edəcək bu arada. Bu da növbəti təqdim olunan xəbərlərdəndir. Artıq sülh sazişi üçün əlverişli fürsətin yetişməsi də təbii ki, müzakirə olunan digər məsələlərdən sadəcə biri də, əziz tamaşaçılar. Bax, belə qəzetlərimiz təxmini bunlardan, bu məsələlərdən yazır və biz də son olaraq sizə, əziz tamaşaçılar, elə hava ilə bağlı az öncə də 525-ci və Şərq qəzetində belə desək, qaldırılan məsələ ilə bağlı bir ekspert rəyi də təqdim etməyi özümüzə borc bilirik. Dünyada, ümumiyyətlə bütün dünyada bəli, və belə desək, ölkəmizdə də əhali o tozlu hava ilə bağlı xəbərdar edilmişdi. Təhlükəli olacağını bildirmişdilər bizə. Amma bizdə Bakı 2 gündür ki, artıq görünməz haldaydı. Tozu içimizə, necə deyirlər, doyunca uduruq, bilmirəm bugün də davam edir mi yoxsa yox. Əlaqədar qurumlar isə, necə deyirlər, susur. Deyilənə görə biri digərini xəbərdar edib. Sakinlərə isə deyən olmayıb ki, ehtiyatlı olun. Baxın, vəziyyət nə yerdədir, gəlin, şərhimiz var, ona nəzər yetirək. Buyurun. Tozlu hava şəraiti yuxarı tənəffüs yollarının obstruktiv allergiya xəstəliklərindən tutmuş, digər orqan və sistemlərə təsir göstərən patologiyalar yarada bilir.
Ələxsən asma, bronxial asma olan xəstələrdə və allergi xəstələrində tozlu hava ilə tənəffüs çox ciddi fəsadlara yol aça bilir. Migren xəstəliklərini, obstruktiv xəstəliklər və silikoz deyilən ağciyər aşağı segmentlərində tutulmalar əmələ gətirir. Bu zaman tənəffüs pozulur və ağciyər ürək dövranında durunun artması fonunda bədəndə metabolizm prosesləri daha da dərin pozula bilirlər. Tozlu hava, xüsusən də havadan asılı qalan toz zərrəciklərin ölçüsündən asılı olaraq fərqli təsirlər göstərir. Tozlu havadan qorunmanın birinci şərti qoruyucu maskalardan istifadə etmək, risk qrupuna daxil olan xəstələr və allergi xəstələrin tozlu hava ilə təmasını azaltmaq və bitki örtüyünə toxunmamaq lazımdır. Əlbəttə ki, bu tozların qarşısının alınması iri meteoroloji hadisə olduğu üçün mümkünsüzdür. Təbii ki, bu halda yeganə əlaç ona qalır ki, insanlarımız daha çox məlumatlandırılsınlar, tozlu havada necə hərəkət etməyi bilsinlər, ağciyər xəstəlikləri olan insanlar bu cür havalara qarşı çox həssas olurlar. Müşahidə edilən tozlu hava şəraiti transsərhəd xarakterlidir. Türkmənistan ərazisində formalaşan toz kütlələrinin Xəzər dənizi üzərindən aşaraq ölkəmizə daxil olması səbəbindən qısa müddətli olsa da tozla bağlı bir çirklənmə səviyyəsi yaratmışdır. Transsərhəd olduğu halda onu daha öncə müəyyən edə bilirsinizmi ki, ölkəyə bu cür hava şəraiti daxil olacaq? Bəli, qeyd edim ki, belə hava şəraitini öncədən proqnozlaşdırmaq mümkündür. Həkimlər də, mütəxəssislər də bildirir ki, bu cür hava şəraiti insanlarımızın sağlamlığı üçün ciddi təhlükə yaradır. Bəli, çox düzgün vurğuluyorsunuz. Bununla bağlı əlaqədar qurumlara məlumatlar göndərilir. Məsələn, Fövqəladə Hallar Nazirliyinə və eyni zamanda Səhiyyə Nazirliyinə və bu kimi məlumatlar mütəxəssis insanlar üçün proqnozlar Milli Hidrometeorologiya Xidmətinin saytında da yayımlanır və əhalini həmin günlərdə daha ehtiyatlı olmağa və əməl etmələri tövsiyələrlə bağlı məlumatlar da yerləşdirilir. Əgər risk qrupu olan insanlardırsa, mütəxəssis insanlardırsa, həmin gün ərzində açıq havada olmaları tövsiyə olunmur. Daha çox ev şəraitində, qapalı şəraitdə qalmaları tövsiyə edilir və əgər açıq havada olma zərurəti varsa, bu zaman maskalardan istifadə eləsələr daha məqsədə uyğun hesab olunur. Baş dövlət yol polis idarəsi hazırda müşahidə olunan tozlu hava səbəbindən görmə məsafəsinin azalmasını da nəzərə alaraq sürücülərdən sürət həddini minimuma endirməyi, ara məsafəsini normadan artıq saxlamağı, baş verə biləcək qəzaların qarşısının alınması üçün qabaqlayıcı tədbirlər görməyi xahiş edirik. Belə isə tamaşaçılar, bir daha xatırladım ki, bir çoxumuz duman bilirdi, amma əslində bütün dünyada belə bir tozlu hava şəraitinin olacağı ilə bağlı xəbərdarlıq var idi. Bakımızda da həmçinin bu hava az da olsa bu günlərdə də davam edir. Özümüzü qoruyaq hər cür xəstəliklərdən və belə desək, onsuz da belə desək, epidemiyaların, pandemiyaların, müxtəlif virusların yayıldığı bir dövrdə yaşayırıq. Müəyyən qədər ən azından belə desək, məcburi olmasa belə öz sağlamlığımız üçün maska taxaq, uşaqlarımızı ən əsası qoruyaq. Sağlam olaq və xoşbəxt olaq. Bizim isə bugünkü çatdıracaqlarımız bu qədər idi. Gün ərzində hadisələrin davamı Bakı News-dan sizə təqdim olunmağa davam edəcək. Mən İslam Qədirli. Sağ olun, xəbərlə qalın.